Bizim ölkəmiz normal insanların əlində deyil. Əziz dostlar, əgər biz ədalətimizi tapmasaq, əgər biz ədalətli cəmiyyət qurmasaq, bizi balalarımız bağışlamayacaq, bizi heç kəs bağışlamayacaq. Tərtərdə baş verən bu qədər ahunalələrin ahı bizi bağışlamayacaq. O qədər şəhidlərimizin ahı bizi bağışlamayacaq. Babalarımızın bizə əmanət etdiyi bu müstəqil dövlətə biz əsir olaraq yaşayırıqsa, babalarımızın ruhu da bizi bağışlamayacaq. Sizi inandırım ki, məmur da xəcalətli həyat yaşayır. Məmurların hamısı ucudan tutma. Burada ancaq rahatlıqla Azərbaycan xalqının bütün imtiyazlarını, əxlaqını, mənəvi dəyərlərini sındıran insanlar, sizi inandırım ki, olsa 50-100 adamdır. Başqaları hamısı sadəcə məhkumdurlar. Bu ədalətsiz cəmiyyətin içində yaşamağa məhkumdurlar. Azərbaycan xalqı, bütün siyasilərimiz hamısı. Mən hamınızdan xahiş edirəm. Milli müqamət ətrafında birləşin. Sizi inandırım ki, yeganə çıxış yoludur ki, deyirlər ki, iddiası yoxdur bu təşkilatın. Bizim iddiamız yoxdur, doğrudur. Amma bizim iddiamız dövlətin, normal dövlətdə yaşamaq iddiasıdır. Bundan böyük iddia yoxdur. Bundan mükəmməl iddia yoxdur. Bütün siyasi partiya mənsubiyyətində şəxsənin hamısına xahiş edirəm. Vətəndaşlarımıza xahiş edirəm. Xüsusilə qul kimi biz rəzil yaşayırıq, biz çətin yaşayırıq, kasıb yaşayırıq, nətər deyərlər, təzik altında yaşayırıq. Amma siz qul kimi yaşayırsınız. Siz başqalarının hesabına, Azərbaycan xalqının hesabına başqalarının başını kəsirsiniz. Öz xalqınızın başını kəsirsiniz. Bilin ki, bunun cəzasını Allah Taala sizə bağışlamayacaqdır. Heç balalarınız da sizə bağışlamayacaqdır. Birləşin Milli Müqamət Hərəkatının ətrafında. Gəlin oturun, Teymur bəy dəfələrlə deyib, gəlin oturun Milli Müqamət Hərəkatının ən üst eşelonunda oturun, siz oturun. Cəhbəçilər siz oturun, müsavatçılar siz oturun, adeyirçilər siz oturun. Bütün cəmiyyətin özünü Azərbaycanlı sayan hər bir insan, ədalətini sevən insan, rifahını sevən insan, dövlətinin müstəqilliyini, qayğısını çəkən insan, Milli Müqamətin ətrafında birləşin. Biz bu quldur yuvasından xilas olaq, bu heydərizmdən xilas olaq.